Rusiyanın bütün bölgələrində kütləvi etiraz aksiyaları keçirilir. Nümayişçilərin əsas tələbi müxalifət lideri Aleksey Navalny'nin azadlığa buraxılmasıdır. Məlumata görə ilk miting ölkənin uzaq şərqdəki Xabarovsk vilayətindən başlayıb. Hazırda nümayişlər ölkənin əsasən sivil bölgəsindəki şəhərlərində davam edir. Etirazçılar biabırçılıq, Navalny'ə azadlıq və ölkə prezidenti Vladimir Putin'in əleyhinə şuarlar səsləndirirlər. Ən böyük mitinglərdən biri İrkutskda keçirilir. Şaxtaya baxmayaraq, şəhərdə 3000 nəfər Aleksey Navalny'ni dəstəkləmək üçün küçələrə çıxıb. Rusiyanın Saxa Respublikasının paytaxtı Yakutsda sakinlər 51 dərəcə şaxtada mitingə qoşulublar. Yakuts, Veçerni qəzetinin məlumatına görə, nümayişdə 300-dən çox vətəndaş iştirak edir. Orada artıq 13 nəfər saxlanılıb. Ümumilikdə mitingə görə artıq 200-dən çox insan saxlanılıb. Qeyd edək ki, mitinglərin eyni saatda başlaması nəzərdə tutulduğuna görə, nümayişçilər saat qurşağı baxımından öndə olan Sibir və uzaq şərqdə keçirilir. Paytaxt Moskvada nümayişlər yerli vaxtla saat 2-də başlanılıb. Xatırladaq ki, yanvarın 18-də Aleksey Navalny Almaniyadan müalicədən qayıtdıqdan sonra Rusiyanın paytaxtı Moskvada havalimanında həbs olunub. Ona maliyyə fırıldaqçılığı və sınaq müddətini dəfələrlə pozmağa görə 10 ilə dək həbs cəzası verilə bilər. Siyasətçi bütün ittihamların uydurma olduğunu və birbaşa ölkə başçısının sifarişi ilə gerçəkləşdirildiyini iddia edir. Aleksey Navalny'nin həbsindən bir gün sonra onun YouTube kanalında Rusiya Prezidenti Vladimir Putin'in yaxın ətrafı ilə birgə qurduğu korrupsiya sistemləri və sarayı barədə 2 saatlik sənədli film yayımlanıb. Video qısa zamanda 66 milyondan çox izlənmə sayı toplayıb. Azərbaycanda da daxil olmaqla bir sıra ölkələrin trend videoları sırasında yer alıb. Yanvarın 23-də müxalifətçinin həbsinə etiraz olaraq Rusiyanın bütün bölgələri, həmçinin ABŞ-ın New York, Avropanın Paris, Amsterdam, İsrailin Tel Aviv şəhərlərində kütləvi mitinglər planlaşdırılıb.